Bu gün Parisdə yaşayan azərbaycanlıların 1-ci Bakı forumunda artıq 3-cü günümüzü yekunlaşdırırıq. Qeyd etmək istəyirəm ki, bu forum çox məhsuldar oldu və bu forum bizim üçün, Parisdə yaşayan azərbaycanlılar üçün, həm Azərbaycandakı alimlər üçün məncə müstəsna rolu olacaq və bunu qeyd etmək istəyirəm ki, bütün ölkələr üçün əhəmiyyətli olan son dönəm xüsusilə də inkişaf etməkdə olan ölkələrdə beyin köçünü, beyin gücünə çevirmək üçün bu forum bir fürsət olacağını düşünürəm və ümid edirəm ki, bu cür forumlar, alimlərin bir araya gəlməsi davamlı olacaq və bu forumu təşkilatçılarına, xüsusilə diaspora təşkilatına, Elm və Təhsil Nazirliyinə və Xaricdə yaşayan Azərbaycanlıların dərnəyinə mən Dünya Azərbaycanlıları Alimlər Dərnəyinə təşəkkür edirəm və qeyd etmək istəyirəm ki, bugünkü mövcud iqtisadiyyatın əsas təməlli elm tutumlu sahələrdir və bugün də burada elm adamları iştirak edir, onlar məhsuldar müzakirələr apardılar, xeyli təkliflər irəli sürdülər və ümid edirəm ki, bu təkliflər həm ölkəmiz üçün, həm bir ölkənin iqtisadi dinamiklarının əsasını təşkil edən təhsili üçün, elm üçün faydalı olacaq və biz xaricdə yaşayan azərbaycanlılar olaraq ölkəmizin çiçəklənməsi üçün, inkişafı üçün əlimizdən gələn hər bir şeyi əsirgəməyəcəyimizi buradan bildirmək istəyirəm.